Məşhur teleaparıcı, prodüser Tariq Əliyev aparıcısı olduğu hər şey daxil verilişində kredit verən banklara sərt reaksiya göstərib. Biqaz xəbər verir ki, veriliş zamanı tamaşaçı efirə zəng vurub, 20 ildir qızının övladı olmadığını və kömək istədiyini bildirib. O bildirib ki, qızının müalicəsi üçün kredit götürüblər. Tolik bu söhbətdən sonra kredit verən banklara sərt reaksiya göstərib. Kredit verən banklara bilmirəm nə deyim. İnsanlara kredit verirsiniz, faizin yeyirsiniz. Əgər halal qazanırsansa, halal xoşunuz. Amma haram qazanırsansa, haram xoşunuz olsun. Bu insanlara kredit verəndə axı niyə açıb tarixçəsinə baxmırsınız? Elə adam var ki, bu dəqiqə 3 banka kredit verir. Sonra ödəyə bilmirlər. Yapışırsınız boğazlarından ki, ödəməlisən. Adam da gedir ya intihar edir ya da özün yandırır. Əsas da region bankları pul verəndə bir baxın həmin insan onu ödəyə biləcək durumdadır, yoxsa yox.